4 saatdan artıqdır ki, 24 saat fasiləsiz tamaşaçıların qarşısına çıxan Kanalec bu gün əhatə dairəsini genişləndirir. İsmailli rayonunun İvanovka qəsəbəsində yerləşdirilmiş yeni stansiya vasitəsilə artıq Kanalec İsmailli və Qəbələ sakinləri də izləyə biləcək. Martın ilk günündən etibarən adı hallanan rayonların əhalisi əlin yüngül hərəkəti ilə televizorlarda 24-cü kanala uyğun diapazonu köçləyərək kanalı sı tutacaqlar. Əslində kanala seçiyə qaçmır da, amma bu rayonların əhalisi üçün nisbətən əl çatmaz idi. Düzdür, internet vasitəsilə yayımı hər yerdə izləmək mümkündü, amma televizorda baxmağın bam başqa həzzi, bam başqa ləzzəti var. Bax, yerli tamaşaçılar hər şeyin belə Həsən başa gəldiyini zənn etsələr də Kanal S bunun üçün min əziyyətdən keçib. Qışın oğlan çağından başlayaraq əlaqədar şəxslərimiz avadanlığın quraşdırıldığı İsmailın İvanovka kəndində müntəzəm səfərlər edir və hər şeyin martın 1-inə kimi başa çatması üçün əlindən gələni əsir gəmirdi ə e, Kanal S Azərbaycanın 60% bölgəsinə yayımlanır. Şimal Qafqaz bir regionuna həm də eyni zamanda internetlə də e, izləmək mümkündür bütün dünyadan. Lakin buna baxmayaraq Kanal S artıq e, yəni öz əhatə dairəsini genişləndirmək üçün tamaşaçılara daha e, rahat izlənmə imkanı yaratmaq üçün öz əhatə dairəsini genişləndirməkdə davam edir bəleləklikdə planlaşdırıldığı kimi işlər martın ilk günündə baş çatdı. Artıq martın 1-dən etibarən Qəbələ və İsmayılın bütün ərazisində, Şamaxının isə böyük hissəsində Kanal-ı S-i izləmək mümkün olacaq. Özüdə 24-cü kanal uyğun diapazonda. Bu isə o deməkdir ki, martın 1-dən etibarən İsmayıllı və Qəbələ sakinləri ölkənin 24 saat yayımlanan ilk və yeganə regional telekanalı olan Kanal-ı S-in 25-dən artıq məzmununu, maraqlı filmlərin izləmək şansı olacaq. Orxan Fişətovulun maraqlı söhbətləri. Həm də Ümərovağın təqdimatdakı nöqtələri. Tüfi Tahirin Samirlə birgə Gombullar layihəsində qonaqlarla məzəli danışıqları. Gülşən Aslanovun gözgüsü ondan artıq xəbərlə bu axır şeydə də tanışlıq qazaq gəncə 2011-ci ildə Leykeranın reklam kampaniyasında başlamışıq. Qəbələ şəhərinə girəcəyində 18 kvadratmetrlik reklam banderləri göz oxşuyur. Bazarət təşəssüs kanalının efir simaları reklam aksiyası üçün İsmayıllı və Qəbəliyə səfər edəcək. Bir fincan çay süzün, birinci gün gəlirik.